Bəli, ATV Səhər davam edir. Təbii ki, ATV Səhər davam edir və onu qeyd edim ki, əvvəllər dünyaca məşhur sehrbazın nömrələrini izləyərkən məəttəl qalırdıq. Təbii ki, bunun bir illüziya olduğunu bilirik. Lakin bu prosesin necə baş verdiyini görə bilmədiyimiz üçün heyrətlənirik. Hər kəsə maraqlı gəlirdi, əlbəttə ki. Təbii ki, və elə buna görə də hal-hazırda studiyamızda qonaqlarımız var. Çox maraqlı sehr nömrələri var ki, ona görə mən sizə dəvət eləmişik bu qonağımızı. İllüziyaçı Anar Əliyev də qonağımız, eyni zamanda onun assistenti, köməkçisi Nailə xanımdır. Salam, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Xoş gəlmisiniz. Aha, biz istərdik elə sizdən başlaq ki, siz bu işə, ümumiyyətlə, neçə vaxt artıq bu işlə məşğulsunuz? Və necə maraq yarandı? Mən sizə daha anladım, daha mısını danışım. Mən bir yaxın dostum var, haradasa olardı 9 yaşımız, 25 il falan qabaq. Ona hədiyə olunmuşdu, belə nabor qutuydu, içərisində belə xırda fokuslar var idi. Ona hədiyə olunmuşdu, gətirdi, mənə satdı. Belə oldu ki, mən bu xəstəliyə tutuldum, bu xəstəlik salırım. Bu elə bir sənətdir ki, bu insanı özü tapır. Bunu məcbur öyrənmək qeyri-mümkündür sadəcə olaraq. Öz-özün marağı. Bu, xüsusi olaraq bir məktəbi və yaxud da öyrənəcəyiniz bir şəxslər varmı, yoxsa gərək özü-özü ilə məşğul olsun insan? Birincisi, insanın özünün həvəsi olmasa, ömrü boyu bu işə gəlir. Bu, təbiidir. Əfsuslar olsun ki, məktəbi yoxdur, ancaq müəllimlərimiz var. Var, öyrəndiyiniz kimlərsə var. Ümumiyyətlə, deyilər ki, daha çox inan tamaşaçı daha çox diqqətlə baxanda onu daha asan aldatmaq olur. Sizcə də elədir, yoxsa yox? Hərə bir cür deyə bilər. Ancaq hər fokus bir skema üzərində qurulub. Bir var diqqətlə baxsanız tapa bilərsiniz, bir var diqqətlə baxsanız tam əksini ola bilər. Uğursuz olanlar olub. Uğursuz olanlar əlbəttə olur, əlbəttə sənətdə olduğu kimi. Bəs onu necə belə bildirmədən və yaxud bilsələr, necə bir üzə verirsiniz artıq o uğursuz anlarda? Mən anladım. Onsuz da hər kəs o fokusa baxanda onun sonunu bilmir. Onun sonunu mən özüm yaza bilərəm və uğursuz olsan, uğursuz yoldan başqa cür daha da komik bir olursa. Yəni, uğursuz alınan məqamlarda artıq senari dəyişir, başqa yöndə gəlir. Bəli, onsuz orada senari yazan mənəm. Mən necə istəsəm, apara bilərəm. Ümumiyyətlə, illüziya nömrələri bilirik ki, çətinlik səviyyəsinə görə bir neçə qrupa bölünür və ən sadəsi, mən bildiyimə görə, uşaqlar üçün təqdim olunandır. Papağdan doğuşan. Sizin bildiyiniz ən çətin və ən qəliz illüziya hansıdır, sehr nömrəsi hansıdır? Mən bu illüziya sənətinin ən azı 6 qolunu bilirəm. Orada uşaqlar üçün belə baxmayın, ən çətini uşaqlar üçün, inanın mənə, siz deyirsiniz ki, asandı. Cəmat bir uşağına baxa bilmir, sehrbaz çıxış eləndə qırxını atdırlar ora ki, bu... Və hər uşaqda başqa, necə deyə, rakursdan baxır. Həmçinin hər uşağın öz psixologiyası var. O, çox çətindir uşaqlarla işləmək. Böyüklərlə işləmək daha rahatdır. Ən azından səbirlə baxırlar. Daxıra qədər uşaqlar biraz səbirsiz olur. Onların daha çox yəqin ki, diqqətini çəkmək lazımdır. Əla, biz istərdik ki, əlbəttə ki, göstərəsiniz bizə bacarığınızı və sizi ora dəvət eləyək. Bəli, Elçin, sən də gir. Buyura. Çox sağ olun. Görək, ümumiyyətlə, bugün hansı nömrəni göstərəcəyik? Anar, ilk olaraq hansı nömrədən başlayırıq və köməkçimiz lazım olacaq mı? Lazım olacaq, indi birazdan deyərim. Buyurun. Başlayaq artıq. Musiqi səslənsin, bəli, bilim. Maybe on the floor.
the dancers may be on the floor. Dear, but my soul see only you. Only you have a magic technique. When we swear I go weak, I go weak. I can hear the sounds of violins long before it begins. Make me fearless, only you know how. Sway me smooth, sway me now. Make me fearless, only you know how. Sway me smooth, sway me now. Make me fearless, only you know how. Sway me smooth, sway me now. Sway me, sway me, sway me a flower bending in the breeze. Bend with me, sway with this. When we dance, you have a way with me. Stay with me, sway with me. Other dancers may be on the floor. May be on the floor, dear, but my soul see only you. Only you have a magic technique. When we swear I go weak, I go weak. I can hear the sounds of violins long before it begins. Make me fearless, only you know how. Sway me smooth, sway me now. Make me fearless, only you know how. Əlaydı, doğrudan da çox maraqla, mən özüm öz adıma danışam ki, çox maraqla izlədim doğrudan, və hətta Elçin heyrətlənmiş şəkildə. Qeyri-adi bir nömrələrdir. Davam eləmək istəyirsiniz? Göstərəcəyiniz nələrsə var daha bizə? Bələbət var. Var. Mən əslində istədim ki, onun sirlərini tapım. Mən də diqqətlə baxdım ki, bəlkə tuta bilərəm, gördüm yox, alım var. Bəlkə bilmədiyimiz hansısa məqamlar var, gizli məqamlar ki, onu aça bilərik. Gördüm ki, çıra alım var. İki ip gətirmişəm. İpin biri qısadır. Qısa ip budur. Diqqətimiz qısa ip olmalıdır. Biz yoxlaya bilərik. Əlbəttə, buyurun. Yoxlamaq çünki çox vacibdir. Buyurun, darşıq. Çox vacibdir. Çünki, bəlkə... Normal, adi ipdir. Normal, adi ipdir. Bəli. Biri qısa, biri uzun. Bəli, adi ipdir. Diqqətlə baxırıq. İpin biri qısadır. Çətin bir şey yoxdur. Gəlin, bir daha görsədim. Mən bunları bir-birinə düyün edirəm. Adi düyün. Əla.
yoxlaya bilər daha bir daha. Bir də üzr istəyirəm, onu yenidən elə mən. Məncə o sənəcə, onu hədə eləsə, sən onu hiss eləməyəcəksən. Çünki mən bunları iki dəfə bir-birinə düyün edirəm, çətin bir şey yoxdur. Əla. Möhbəşəm. Sadəcə aidi ki, biri qısa, biri uzun. Bəs bir hansısa bir göstərmək üçün bir növdə bir fokusu göstərir. Nə qədər üzərində məşq edirsiniz? Baxır fokusa. Bir də ki, dediniz ki, sizdə bir xüsus bir... Onu qeyd edim ki, bizdə də var o qutudan, amma hələ açmamışam o qutunu, bizə də hədiyə göndərmişlər. Hələ bir xarici ölkədən hələ də açmamışam o qutunu ki, onun içində nələr var da. Özünüzlə hər dəfə xarici və yaxud gedəndə alırsınız, yoxsa kimdənsə göndərirlər sizin üçün belə istifadə olunur? Özümüz gedirik, axtarıq, seçirik, araşdırırıq. Mən özüm Rusiya İllizyaçıla asasasam üzvüyəm. Hər ildə gedirəm də, nə yedirik varsa, Bizim indi sualımız olub əlbəttə ki, efirdə hər gün olduğu kimi, yəqin ki, onu bilməzsiniz artıq. Çünki onu da bilsəz artıq da oradan da çox qəribə, onu da bilə bilər. Sizə çox təşəkkür edirik qonağımız olduğunuza görə bir daha. Çox sağ olun, bir daha təşəkkürümüzü bildirik. Oradan da çox qeyri-adi seyir nömrələrini çox maraqlı və sizə uğurlar arzu edirik. Təşəkkürümüzü bildirik və təbii ki, Nailə xanım. Bən Nailə xanım, təşəkkür edirik. Biz də günün qalibini təqdim etməliyik artıq. Təbii ki, günün sualını təqdim etmişdik sizə ki, Greenwich meridianı hansı İki ölkənin paytaxt şəhərlərindən keçir ki, bunun biri Londondur, digəri hansı şəhər idi? Artıq qalibimiz var, mən onu qeyd etmək istəyirəm. Söhbət Akra şəhərindən gəlirdi, Qananın paytaxtından və qalibimiz isə Niyazi Əhmədov. Bəli, yaxınlaşıb ATV-yə. Sinema Plus-dan 2 nəfərlik bileti bizdən əldə etdi. Yaxınlaşa bilər ATV televiziyasına və eyni zamanda bizə ilə Instagram vasitəsilə əlaqə saxlaya bilər. Hədiyəni əldə edə bilər. Bir daha təşəkkür edirik. Və hörmətli tamaşaçılar, sizə də təşəkkür edirik ki, yaxın 2 saata yaxın bir müddət ərzində bizə baxdınız və bizim sizin üçün hazırladığımız təqdimatlara, materialları izlədiniz. Biz sizinlə bu günlük sağollaşırıq. Yeni gündə isə yenidən görüşmək ümidi ilə deyirik. Sağ olun, salamat qalın. Təbii ki, sabah yenidən görüşmək ümidi ilə eyni məkanda, eyni saatda. Sağ olun, sağlıqla qalın.